Maşınlara bak. Aha. Bu ne dedi? 07. Geçer. Bak bunun bir şey değişmiyorlar. Aha. 07 hazır kakaş. ünsə şey dağda bu lazım deyincə. Kulikanis ki qocaş. Həyə salamlar dostlar, yeni bir long drive videosuna xoş gəlmisiniz. Keçən bölümde gəlib burada bir dənə zapı tapmışdı. Elə bil 011-dir, səndə mə zapı imiş. Nə bilm, qaraşın içində salamat bir şey çıxmamışdı. Gördüyünüz kimi hər tərəf boşdur. Nə bilm, zizibildi də ancaq. Burada əslində bir də qapı var. Bu nəyin qapısıdır? Ya səndə zapının qapısıdır, ha? arxa tərəf, ön tərəf. Yoxsa yox. Gözə görüm. Ala. Yox, heç bir adiət yoxdur bunun, nə isə. Bu formada istəyirəm bu bölümdə. Ha, çox adam deyir ki, zapını yığ, zapını yığ. Bunu yığıb yığışdıra bilmərəm he, mən bunu təkrar, məkərlə, nə bilmirəm, bu gün qapısa heç buna gedər görəsən. Əvvəsilə isə bu qapısı buna gelmir. Hələ uyğun gəlmir. Uyğun gəlməyi üçün gərək onun öz qapısını zədin tapım. O da ki, burada yoxdur deyə. Uzun məsələdir. Əslində burada kalpasa var, bunu yiyək keçsəm deyəcəm ki, acdığımız hələ ki davam edərmi. Təkərlərimiz lazımdır. Bunlar boş şeylərdir. Bir nəfər deyib ki, bəs yorumlarda yazmışdı. Təkərlərin pis günündədsə, onu qardaş sula, yəni sprey ilə təmizləmək olur təkərləri güvə. Onda eləyərik. Bu arada əgər kanala yeni gəlmisinizsə, aşağıdan kanala abunə olub bildirimləri açmağı yaddan çıxartmayın. Mən 4 təkər dəyişmişdim, mən yoxsa 3 dənəsini dəyişmişdim. Vaubu təkərir məsələ üçün pis şüründə də gördünüz kimi. Sprey adadır. Sprey ver. Aha, təkər düzəldi. Zələt ki palçıq zadı getdi də təmizləndi. Va bu başqa məsələ. Çünki təkərlər qara olanda zər olur ləps şunda qalmasa. Başqa o burslara nə tərdi? Bu burslar hamısı məncə öz yerində, əla vəziyyətdədir. Nəysə çox uzatmayım, yavaş-yavaş başlayaq yolculuğumuza Türklər demiş. Üzü bu tərəfə getməliyik. Üzü bu tərəfə yavaş-yavaş gedək. O tərəfdə gəmi var bir dənə. Məsəl gəmidən bizə lazım olan heçsə yoxdur da, çünki ordan ancaq çıxır benzin, sələrka, belə-belə şeylər. Yeməyimiz adımız var bizim burada. Həm də mən bu maşını atmaq istəmirəm. Birinci maşınımızdı. Yəni konkret də səviyyəli maşındır. Yavaş-yavaş hər hala gətirmişik də maşını. Maşın lap başda nə gündə idi, indi nə gündə qaldı. Əslində arxada ətimiz, şokoladımız var. Suyumuz nə vəziyyətdədir? Bir dənə suyu çək. Bu arada My Summer Car yəni çalışdım ki, onu çəkəm, çeşə çəkə bilmədim. Nəsə problemiz də oldu. Ona görə oyun qaldı. Bəlkə gələcəkdə nə vaxtsa düzəldərəm, ona oyun çəkərəm. Mən yemək lazımdır. Xo, bu yemək nə yemək? Ha, bunu yəqin ki, biraz Vəziyyəti gərgindir. Burada ayaq yoluna da bundan yoxdur. Yoxdursa onda buradan bir yəni həll eləyim bunu. Üzürlər sayında sizdən. Ay, nə varsa ha. Doşanlar da gəlib öldürürmüş. Səndə bu doşan mutant kimi bir şeydir. Geçən dəfə videonun axırında gəldi doşan yavru öldürdü məni. Videonu çəkən yerdə. Orasını düzə kəsmişdim, göstərməmişdim. Biraz da buradan su içim. Özüm də susadma kişim nədir? Fortnite deyilə babacığım. Həbap. Maçaqara getdi. Motsalka hara apardık ki biz? Motsalka yoxa çıxdı, yoxsa hara getdi ki mən başa düşə bilmədim. Hmm. Nəbilə Motsalka itbat oldu. Maşının çinzadı biraz buraları təmizləyə görə rəngi də dəyişəcək, yoxsa eynidir? Eyni qalırmış. Nəysə bunu çox istifadə eləmirəm, bundan ustazdır. Oyunun biraz istifadəsi qəlizdir. Başqa da burada heçsəyimiz qalmadı. Yavaş-yavaş çıxaq yola, gedək görək başqa maşın tapacağıq bu səfər. Mən burdan belə qayıtmalıyam da mən. Çıxdıq yola. Dovşanlar az da, da bu. Dovşanlar biraz qəliz məsələdir. Bu arada videonun 6-cı bölümünü istəyirsinizsə aşağıdan like atın. Yəni likea uyğun mən videonu davam etdirərəm. Bu 5-ci bölümdür, səhv eləmirəmsə. Qabaqda nə sə var, yox ala ev, evə oxşatdım yol imiş. Bir aşağıda yazıb ki, məsəl üçün ə, belə deyim də sizə. Avtobusun motorun qoyub ona sürətlə gedəcək, nə bilim. Avtobusun matoru yerləşər buna görəsən. 100-lə gedir məsəl üçün maşın təkərlərincə zətfə 100-lə gedir. Maşının elə bil biraz sürüşməsi və azalıb, düz qaydada özü gedir. Gəmi var yenə o tərəfdə -tə bir dənə. Ancaq gəmi çıxır. Yana. Hər şeydən çox gəmi var. Evdən çox gəmi var. Gəlsə mə oyunu çətində oynayiram ona görə. Qabağımızda çox az şey çıxır. Sağa sola baxan yerdə bir dəqiqə dəyəcəm bir yerə. Üstünə qalacaq yenə maşın. Deməli dostlar, hələ ki davam edirik sərahlarda gəmi var bir dənə, bir dənə orada gəmi var. Bu tərəfdə nəsə var. Ağ nəsə görürəm orada. Yəqin zapravka zadı gedib, hava yenə doğru hər etməyə çalışır. Amma çox uzaqdır yox. Mənim başım çıxmır. Bu ortalıqda nə gəzir ki bu? Tam onun sürət, ay 100dən yüzd yuxarı keçirək bu maşın. 120 ilə azadla gedirs. Bu nədir elə? Evdir, ay evdir, gəmidir, nədir bu? Ortalıqda belə şeylər də olurmuş. Mənə birdəcə ancaq yolun kənarına zadı çıxır bular. A, ev var burada. Maşınlara bax. Aha, bu nədir? 07 qəşəng. Bax bunun şey dəyişmək olar. Belə baxıram ki, 011-in şey başını buraxmaq lazımdır. Avtobus var da təkərləri dad üstündə. Oy da, 07 düzdür. Biraz təkərləri pis görünürdə də, eyb yoxdur. Onun təkərlərini çıxarıb taxarıb buna. Ala bunun yeni bağla. Bunun təkərlərini çıxardıq, bularuq buna, qəşəng. Bür qapısının yəni pas zadan təmizləyərik. Rəngi də zordur ya. A bunun arxasını çıxarıb arxa qalmalı, qabağa çıxararlar. Amma mən bunu niyə söxdüm ki, bir dəgəncində bir gözlə görək maşına baxaq da. Bə, bu nə maşındır? Və 015 ox, nədir bu belə? Bizimdə də başqa nələrimiz var. Maşınları gətirsən test eləyərik, avtobus. Axır ah, ki avtobus gəldi, yəni çıxdı da bizə. Həcustu bu? Bunu deyirlər bunun harasında idi də, qabağında nə bilim yaşıl knopka var, nə var. Ordan açırsan avtobusu. Allah təkərin qoy yerin səncə. Təkərlər də özü də hamısı üstündədir, nə necə. Düz passın içindədir. Bilmirəm indi haradasa açdılar bunun qapısını, tapa bilmədim. Yaşıl dedilər knopka var, nə var? Ay, nə, nə bilim bu. İçində yəqin buna lazım olan bir şeylər olar e bizə. Gizli knopkalar da ola ki bu. Aha, də burdadır açdır qapsın. Gir görək içəri. Nə var içində? Belə baxıram, içində lazımlı bir şey yoxdur. Просто içi genişdir də, yani hər şey yığıb aparmaq olar. Sürmək olar bunu? Yo, işləmir. Deməli, burada var bizim nə? Qaz var, 1 litr yarım. Bir dənə boş stekimiz var, tut mesela vidramız. Sıvı yağ var, 40 litr. Bu nə də? plakat da var. Nəysə gələy içəriyə. Dizel, su, bulaqıraq. Dizel, su. Aha, bunu qoyaq tərəfə. Nə var burda? Bax təkərlərə baxım məsələn. 1, 2, kalaşın nə bilim zərcəti, 3, 4, yemək. Bura qəşəng yerdir ha. 2 dənə, 3 dənə maşın nə bilim, ala, radiatorza. Başqa lazım soyuducudu. Qovuzun içindən yemək çıxdı. Lazım deyil bizə. Nömrə var burda. Qəşəng nömrə. Yox, şirpros nə bilim. Da Də, özümüz dəyişdirə bilsəydik nömrə, əla zor olardı. Siyaret var burda. Lazım deyil. Başqa da bir şey yoxdur. Təmizlik əşyaları lazımdır mənə. Bu nədir? Nağara yoxdur, ala. Bu. Ah, só. Naqara yalan, naqararıdan gəldim mən ağlamaq. Nəysə evin içində də təmir tükləri var. Olar lazımdır. Birincisi oturacağam 07-yə görüm o həll edə bilərəm. Axır ki 07-dən qatdan tapdıq da burda. Orası bu maşın da zordur. Bu bunu da sürmək istiyərdim. Düzə getmir indi heç birisi. Bunun nəyi var burada? Su doldurublar məsəl üçün içinə. Benzin əvəzinə. Bu qazla işləyir. Bu nə ilə işləyir görəsən? Açı görək nə var arxasında heç nə yoxdur. Və yaxşı bu benzinin ardan doldururlar ki, benzin deposu ha hə, burdadır. Soltma sıvısı, su, yağ. Bunu boşaldarıq. Motor biraz piskündür o motoru buna qoyaq, gedməz yə e, məncə motor ha. Hə? Deməli belə, başlayaq belə bu formada. Bizə nə lazımdır burdan? Burdakı nə idi? Bunu dolduraq elə onun içində görə maşını doldanacaq, yoxsa maşına nələ əşyaları, nə bilim, qoy bura. Buna açdım gətirdim. 20 litr, hə, o şeyin içində atsın. İçirəm mən bunu? Ola heç içi... bayaqdan içirmişəm mən bunu. Ay anam başım xarab da içir. Götürdüm içdim o qədə benzini. Yetmir ölməsə yaxşıdır. Tez bunları boşaldaq bu tərəflərə. Hə? Buna bassaq sarı benzin işir. <laughs> Ay yazdı da kişi. Yaxşı köləb ki, eləmədi, yetin. Sudan zattan içsə, bir dəqiqə cəbər gedəcək, lazım deyil bizə. Bəs, buraya qotdanacaq, qapının zadası söşkələlik, bunları axır təmiz edib. Deməli belə. Bunun nəyi yoxdur burada? Düzdür, bu matoru hələ əncə tam təmir çəkdir deyil. Bəlkə bu matorunu ona qoyaq. Bunu gətir saxla burada. Qapısını bağla. Burada bir dəqiqə qəşə yataq. Səhər açılsa sonra işimizi görək. Deməli səhər açıldı. Buna qafasında iş yoxdur. Bu matoruna baxaq oy dayan dayan dayan. Deməli belə, motosiklet lazım deyil bizə. Tullo tərəfə ayaq yoludur bu. Hə, soyuducu qapısı falan filan. Başlayaq burdan. Bunun içində nə var? Radiator. Bunu sök, at bura. Nar, tut bunu. Belə fırla, dağa damsın yerə. Həzdən. Allah razılladım onu. Ay da, nəysə. Bu radiatoru qoyaraq bura. Bunun içində matoru bunu təmizləyə bilərəm, görürsən, sprey ilə. Matoru belə baxam ki, fürs gündə. Bu matoru sökəyəq, qoyaq bura. Ə, bu nədir? Hani burda maşınkadan zətfan verə görək. Matoru təmizləyəmirəm hə. Pasın içindədir ona görə. Eyib yoxdur. Qalsın maşını təmizləyərik. Radiator da gedib bu cib ora. Deməli burda bu matoru çıxardığında təkcə bu çıxıra. Hə? Bunu qoya bilərəm hə? buna. Bunun ağzını bağladım. Basta olmaz ya, hə? məncə bu uyğun gəlməyəcək. Çünki benzin deposu var axı bu. Benzin deposu Burda daamsa. Bunu çıxar, tulla bura. Bu nə ilə işləyir görəsən? Qazla işləməz bu. Bu 100% dizellə işləyir. Hə, 100%. Faiz. Ya qazla işləməz məncə. Bu nə ilə işləyir? Benzin deposu boş. Mən o ən yaxşısı araşdıraram, ən yaxşısı araşdıraram görək bu nə ilə işləyir. Bunu götüb taxta yerinə, onun da bunun üstündə heç şey yoxdur, taxt bura. Benzin deposuna da dolduraq. Yaqıt tankı, yaqıt tankı. Bu nədir? Benzin deposu, sıvı yağ. A bura qaz doldurmalıyam. Ey bura yağ doldurmalıyam mən. A bu qarışdırıram həmişə benzin deposuna niyə yağ doldururam axı ki? Bu nə içindəki çıxıram ki mən? Dağıl görək. Əslində bunun altında da şey var yəni şey. Bunu qoy bura başa. Bunu çıxar, bunu doldur bura. Gətir bura. Vedrəni gətir bura. Vedrəmizi ver qardaş. Allah gəl bura. İçində nə var idi axı bu? gətir bura arxa saxanı bunu. Bunu qoyursunuz bura, bu formada. Bunu açırsınız. Nə qədər qaz var? Bıda 39 litr. Bunu bir uzun taxırsınız. Bura. Ay da. Bunu doldururuq bura. 10 litr qaz doldurandan sonra aparı boşaldar və onunсына. Tam oldu, düzdür? Bunu burdan ayır. Ayır da bunu buradan, ayda. Al da dağılma. Hım. 10 litrdən 4 litr şey qaldı burda. Nə törəliyə yə bunu? Bəlkə bu forma deyə gözdə. Rolz, zolz. Gözlə, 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 gözlə. Ümələ başda hopka ver. O qabağı da görmürəm, bir dəqiqə deyəcəm 07. Harda, hara formalıyam? Ora qədər formalıyam. Bunu bağla, bunu bağla. İki maşında söküb dağıtmışam, hə? bir dənəsindən bir şey çıxarda bilməcəm elə bir şey. İndi görəyə, burda ora çatacaq, ahara çatdıra. Ay, hara gəlsə. Gərək mən bu motoru qoyum, o formada eləbi. Yavaş-yavaş ki, get, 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 get. İndi yəqin çatdıraram da birbaşa. Ay, qorxdumu? Cəhannam o tərəfə. Ay, qorxdumu kişi? Doğuşan üzvə sən. Sən nə hədlədsən? Sən mənə istəməyə gəlibsən, hə? Sən məni tanıyırsan, qaqaş. Qoy ayaq burda. Yəni 1 saatdır mən bir də bu 07-ni həll edə bilmədim. Daha hansı da bizim borumuzdur ki, məsələ. Gətir bura. Bunca boşdur. Bunu bura qoy. Yo, birinci bunu. Bunu bura qoyaq. Ay da belə oyun gəlmir ha. Hə? Necə boşaldı axı hə? buna onunсына. Gözdə görməyə. Bunun variantı olmalıdı bir yerdə. Hansı o bırsı şey? Burada başqa nə var? Bir şeydən zətdən yoxdur bu səndən. Bunun içində nə var? Sıvı yağ. Bəlkə gedim gəmidən çək şey gətirəm, benzin gətirəm çoxdur. Prosta bilmirəm də bu qazla işləyir yoxsa dizel ilə işləyir. Mator zətdi də fərqlidir. A hara girdim? Bağın içinə girmək şey. Gözləyə bu mən düz qoş eləyəcəm, narahat olmayın. Elə bu matorla sürəcəm mən bunu. E, gəmi hələ tərəfdədir. Bunun içində nə qədər su var? Sudur. A deyə burada var da, bu nədir? Boş. Mən də bundan axtarım bir saatda. Koy bura. Funda dolduraq. Axırda təəssürəb onun da içində benzin qutarıb, onun da içində benzin qutarıb. Hey də, bağla. Dolduraq şükür. Bir az doldura bildim. Görək bu qazla işləyir yoxsa dizellə işləyir. Bunu biraz arxaya verəy. Maşını da günə qoydum hey. Ah, nə dinə istəsən. Aha. 07 hazır qaqaş. Və, işləyirsə saxla. Düzdür, 911-in motorun qoydum bunu ha. Bilmirəm də pis günündə idi bu motor ona görə. Motor biraz təzə motor oxşayır məsəl. Bu suyumuzdur heç. Burada bu qədər kiçik var. Bun hamısını dolduraq onun içinə. Onun içində nə varsa hamısını ötürəy bu onun içinə. Yolda gedəndə bizə lazım olacaq. 10 l, 12, 13, 14, 15, 16. Təzədən bu onun içində nə varsa, nə, neçə litr qalıb ki burada? 11 l. Onu da boşaldaq polunun hamısını onun içinə. Boru yaxşı ki var ev. Boru olmasaydı işimizi görə bilməyəcəydik. Təkərləri də dəyişməliyəm maşının. Nə varsa hamısını ötürəcəm ona. Ay ato ilə. Ay qara getdi. Ta içində zibil olsun ha. 5 litr benzin qaldı ya, burada. Hamsı çıxdı getdi yerin altına. Ha nəysə. Onun başını bura taxı. Pis gündədir. Bunu arxaya taxa bilərəm görəsən. Arxa arxını hələ arxaya taxaram yox. Qabaq lazım deyək on sıtma. Nə deyə bu? Hə. Bunu taxdıq arxaya. Qabaq belə. Bunu ver bura. Boşa gedən benzinim oldu. Bizəs gəlis. Alat Burada marta da. Belə. Burada nə qaldı? 5 litr yağ. Ab bəs eləyəcə bizə. Bunun bunun nəyisə lazımdır bizə görəsən? Spidometr. Sək dağda bu nəyisə bu lazım deyil bizə. Bunusda nə, nə var? Bu matoru nə tələb görəsən? Nəsə növbəti matoru ilə hələlik idarə edəyək. Bunu da püstünə qoyduğu hey maşından. Bu buna gedər, getmir. El yoxdur. Bunun öz qapısanı. Bunu təmizləyəy indi keçək. Qoy yerə. Bir görüm bunu. Bununla parıldatacağıq. Bunun burda nəyi var bunun? Spreylərimiz yaxşı ki buları götürmüşük. Ay da belə təmizlənmir bu. Getdi yenə də ancaq hələ israf edirəm buna bax bir dənə qaldı ki. Amma bunu da hələ təkərlərin zəddi həll eləməli idim axı. Və bunu yəni təmizləmir bundan. İndi gəl görək ki bununla təmizləməli imiş. Amma bunun pasını, o bırsının pasını edə təmizləmişdim ki. A, nə bilmirəm, e, bunun pasını necə təmizləyə e, bu? Eybi yoxdur, gəlin belə eləyək. Bunun təkərlərini çıxardaq. Bunun təkərləri pis gündədir. Tulla tərəfə lazım deyil. Bunu çıxartdıq. Bunu çıxartdıq. Yox. Aha, bir dənəsi yaxşıdır. Bunu onda götürək, ataq maşının arxasına. Pis, diski piskunundadır. Nəysə hələlik qalsın orada, gətir bura. Bunu qoşduq bura. Bunu da qoşa bura. Bunu da qoşaq bu tərəfə. O bir təkəri də götürək. Oldu bomba kimi. Başqa nə var burada? Fara. Son şey dağda bu lazım deyib bizə. Khuliganistik gəkaç. Gecə oldu. Ya. Bir dənə yataq, yataq səhər açılsın. Gündüz vaxtı iş görmək daha yaxşıdır. Bu arada dostlar, daha çox long drive videoları istəsənsiz, aşağıdan şərh bölməsindən bildirə bilərsiniz. Həmçinin də like atın, like atın ki, mən də ona uyğun videolar çəkinəyəm. 07imiz hazır vəziyyətə düşür yavaş-yavaş. 07-yə də oxşuyur, bilmirəm, nə bilim, bu arasını, bunlar söyəyi məncə yox hal alır. Məndəki nə tər idi? 7-nin heç bir dənə də şey qalmır idi. Bunu da sürsə yaxışacaq. Bu 07-yə oxşuyur, nə bilim, biraz oxşamamır. Ev yoxdur. Biz 07 kimi bilək də bunu. Yəni bu, bu şeylər çox qəribə göstərdi. Bunlar mənə istəmirəm, uşağım. Sonra normal idi mə. E, Təkərləri dəyişdi yenə yəni, əsası. Təzə təkərlər qoydu. A aç arxasını onu çıxardaq, bunu qoyaq bura. Disk lazım verir bizə. Sonra ıh, bizim burada qəşəng əşyalarımız var. Bunu aparacağam axıra qədər. Oturaq görək maşının içində spidometr çıxarda. Benzinin WhatsApp-ımız lazım deyil bular. Radio lazım deyil. Bunları söyüb dağıtdım, bilmirəm niyə. Sonra nə qaldı bu maşının? Bunu polunu qara ya da ağ eləyərik. Rəng bir dəqiqə yoxumuzdur, düzdür? Bu nədir belə? Ab farasıdır. Hop, bu təzədir, bu pisqalar evə, valepskalar, nə bilim. Məsələn, gözümü tutmuruq e, məsələ. Suyumuzu qoyağ maşınımızın arxasına. Burada nəyimiz qaldı bizim? Sök dağıt var, ətimiz var burada, əti yığaq bura. Yeməksiz alınmır də yani. Hey, iki maşınımızı dəyişdi. Yəni işığımız var burda. İşığı da qoyaq. Lazım olacaq nə baxsa, mən bilirəm, o işıq bizə lazımdır. Qızıl mənca ehtiyac yoxdur qızılə. Nömrəmiz var, nömrə lazım deyil. Bunu şəkulla tərəfə. Kalpas, şokoladdır bu. Şokoladımızı qoyaq bura. Sonra, görən maşının arxasına gəldim. Kalpasadır. Yeməklər lazımdır bizə, ərzaqları yara arxasına. Bir dəndə şokoladımız var. Hop. Yarasa naxım görəsən bu arxasında. Yarasa burda qalır. Onu da asaq burda fikirləşməzdimi? Nə bilm, yolu bu tərəfində, ortalığında bu qədər şey tapaq. Bu dəftərcə gəmi də var. Məsələn, ondan gedib benzin də yığa bilərik. Başqa da buralarda heç nə yoxdur səfərlərsə. Yolu itirmişəm prosta. Başqa bizə nə lazımdır burada? Maşın nə, nə qaldı? Heç nə qalmayıb. Bu arada bir nəfər demişdi, spidometr çıxat, qəqaş. Mən də çıxartdım ona görə. Obisi bölümdə lazım olsa taxarıq, problem deyil. 07 bu halda. Bir dənə bu buruq qapısının mən bilmədim necə təmizləyim? Fırçalaya edə bilərəm onu. Fırça, fırça varımız idi bizim. Götürmüşdəm axı mən fırça filan. Bunlar hardadır ki? İçərində var, görəsən fırça. Ça, bu da nömrəmiz. Bir dəqiqə, nömrə arxada var. Bunu seçib at yerə. Tok nədir ki, başa düşmürəm. Tok 509, Tok 509. Bağla. Tokdan görə biraz bir, bir kurk vurum bu na. Ay da, şeyi taxmamışam. <laughs> Radiator taxmamışam gözlə. Burada təzə radiatorumuz var idi onsuz da. Bilmirəm taynaya oxşadım maşını getdik. Getdi deyəndəki bir dənə bir kurk vurum. Təzədən burada lazım olan nə varsa götürəcəm. A, maşının içində də yoxdur ata. Maşında nəsə qeyri-adiyyət var ha. Köşək 07 ilə avtoçuq qardaş. Prosta dönməyi filan biraz qəribədir, deyəsən, maşının matoru uyğun gəlmir. Nəyə uyğun gəlmir? Bu da belə 07-miz də hazır. Qabağı niyə bu gündə də, də bu? Ay, radiator oradan çıxartmaq lazımdır. Lazım deyil radiator. Bu da belə dostlar, 07-miz də tapdı axır ki, yəni hər şey hazırdır. Deməli dostlar, gördünüz kimi 011-i gətirib yığdıq 07-yə, yəni matorunun zədənini həll elədik. E, yuxarıda ətrafı dəysə, başqa da lazım olan şeylər bizə yoxdur. Bu nədir? Hə, füşək parçasıdır. Yəqin ki, gələn bölümdə burdan sonra davam eləyəcəyik burda videonu suallandırıram. Əgər videonu bəyənərsəz, aşağıdan şərh bildirib, like ataraq mənə bildirə bilərsiniz. Davamını da istəsəz. Bir sonrakı videoda görüşmək ümidilə. Sağ olun, salamat qalın.